Müsahibim Milli Təhlükəsizlik Nazirliyinin keçmiş Balkonik Leytinantı İlham İsmaildir. Türkiyə ərazisində Azərbaycanın iştirak etdiyi regional iqtisadi layihələrə son terror hücumlarının səbəbləri nədir? Siz bilirsiniz ki, Azərbaycanın da iştirak etdiyi həmin regional iqtisadi layihələrin partladılması təxminən bir ay bundan əvvəl bir-birinin ardınca baş verdi. Qaz kəmərinin partladılması baş verdi. Bundan əvvəllər də, yəni ki, həmişə Türkiyənin ərazisində bu boru kəmərlərinin, ümumiyyətlə, iqtisadi layihələrin təhlükə altında olması, terror hadisəsinin baş verəcəyində zaman-zaman informasiyalar olubdur. Amma konkret olaraq son ayda iki dəfə baş verməsinin səbəbləri Türkiyənin Suriya və IŞİD-lə başladığı, daha doğrusu Suriya deyəndə Suriya sərhədlərində IŞİD-lə başladığı mübarizə və mübarizənin bir qolu kimi də PKK terror təşkilatına qarşı apardığı kəskin, ciddi, silahlı mübarizəsi oldu. Və bu mübarizədən PKK Türkiyə dövlətinə təzyiq etmək üçün, mən bunu xüsusi vurğulayıram, Türkiyə dövlətinə, Azərbaycana yox, dövlətinə təzyiq etmək üçün məhz zəif qorunan bir yerdə həmin boru kəmərlərinə terror saldırısı həyata keçirdilər. Burada hədəf Azərbaycan deyildi. Təbii ki, hədəf Türkiyə idi. Amma Azərbaycanı xarici bir ölkə kimi, yəni ki, bu məsələdə də Türkiyəyə təzyiq edəcək bir güc kimi istifadə eləmək istəyirdi. Onun da, həm də bu boru kəməri təkcə Türkiyə Azərbaycana aid deyil, bunun başqa tərəfləri də olduğuna görə fikirləşirdilər ki, Türkiyənin bu və digər şəkildə PKK-ya qarşı silahlı, belə deyək, saldırsın, silahlı mübarizəsini dayandırmağı Türkiyəyə qarşı təzyiq edəcəklər. Bu alınmadan ona görə ikinci dəfə də baş verdi və Türkiyə belə məsələlərdə də İstəyir kənar təzyiq olsun, istəyir daxili təzyiq olsun, bu məsələlərdə güzəştə gedəsi döyül. Azərbaycan regional iqtisadi layihələrini terror hücumlarından qorumaq üçün hansı addımlar atmalıdır? Bilirsiniz, əgər Azərbaycanın ərazisində ümumiyyətlə bütün bu iqtisadi layihələrin keçdiyi yollar hamısı təhlükəsizlik, hər bir dövlət özü cavabdehdir. Tövlükdə özü cavabdehdir. Və baş sponsor olan, əgər burada neft kəmərdirsə, BP. Tutaq ki, belə də ki, cavabdehlik daşıyır. Amma hər kəs öz ərazisində onun təhlükəsizliyini təmin eləyir. Azərbaycanın ərazisində baş vermədiyi üçün, amma Azərbaycan da öz ərazisində bu məsələlərin təhlükəsizliyini təminat eləmək üçün daha ciddi addımlar edir, daha sayıq tədbirlər görülür.